Beynəlxalq Qızıl Xaç Komitəsi ötən il dekabrın 29-unda Azərbaycan-Ermənistan beynəlxalq sərhədində baş vermiş hadisə zamanı həlak olan azərbaycanlı əsgər Qurbanov Çingiz Salmanoğlu'nun nəşrinin qaytarılması ilə bağlı tərəflərlə dialoqu hələ də davam etdirir. Bu barədə Azvijnaza Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova deyib. Onun sözlərinə görə, Beynəlxalq Qızıl Xaç Komitəsinin hakimiyyət orqanları ilə danışıqları iki tərəfli və konfidensialdır. Beynəlxalq Qızıl Xaç Komitəsinin açıqlaması onu deməyə əsas verir ki, bu istiqamətdə hər hansı yenilik yoxdur. Şəhidimizin nəşrinin nə zaman qaytarılacağı haqqında sual bu dəfə də açıq qalıb. Qeyd edək ki, 2016-cı il dekabrın 29-unda səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat qrupu Azərbaycan-Ermənistan dövlət sərhədini pozmağa cəhd göstərərkən bölmələrimizin pusqusuna düşüb. Hadisə nəticəsində Silahlı Qüvvələrimizin hərbi qulluqçusu əsgər Qurbanov Çingiz Salmanoğlu itkin düşüb. Sonradan məlum olub ki, onun meyti qarşı tərəfdədir. Müdafiə Nazirliyi əsgər Qurbanov Çingiz Salmanoğlu'nun meytinin geri qaytarılması ilə bağlı Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinə, ATƏT-in Minsk qrupuna, o cümlədən ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasbişka rəsmi qaydada müraciət edib. Prezident İlham Əliyevin göstərişi ilə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri, Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi general-leytenant Mədəd Quliyev 2016-cı il dekabrın 29-unda həlak olmuş Azərbaycan əsgəri Qurbanov Çingiz Salmanoğlu'nun meytinin geri qaytarılması ilə bağlı Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin rəhbəri xanım Elena Aymone Sesir ilə görüşüb. Mədəd Quliyev Azərbaycan-Ermənistan sərhədində baş vermiş silahlı insidentdə şəhid olmuş hərbiçimizin meytinin alınması ilə bağlı məsələnin Prezident İlham Əliyevin daim diqqət mərkəzində olduğunu və bununla əlaqədar dövlət başçısı tərəfindən zərri göstəriş və tapşırıqların verildiyini qeyd edib.